Salam, hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi Grand Xalça mağazasında siz həm kavralitlər, süni qazonlar, linonimlər, daroşkalar və xalçalar əldə edə bilərsiniz. Bugün sizə yeni bir xalça kolleksiyamızı təqdim edəcəm. Bu gördüyünüz xalça kolleksiyamız 80'in 150'dən 3'ün 5'e qədər var. Xüsusi olaraq bir kampaniyanı qeyd edirəm. 2'nin 3'ələrin 100 manatdan əldə edə bilərsiniz. Baxın, gördüyünüz bu xalçaların 2'nin 3'əsi 100 manata. Eyni keyfiyyətlər, hamısı saçaqlıdır gördüyünüz kimi, arka kənarı dərilidir, modern də var, klasik də var. Yəni istənilən interyer üçün seçim imkanları var. Qalınlığı ilə bağlı istəyən bir şey vurgulayım. Nə çox qalın xalça deyil, nə də çox nazik deyil, normal qalınlığı var. Açılışından da yəqin ki, hissəyirsiniz. Çox nazik mallarımız əvvəlki videolarda təqdim eləmişdim. Açılışından görmüş olar, geri qaydanda və yaxud açılışında hissələtdirir. Bunlar isə normal keyfiyyətdir. Yəni sərfəli xalça, sərfəli qiymətə kim axtarırsa, buyurub bunlardan seçə bilər.